Hər vaxtınız xeyir olsun, çox hörmətli və dəyərli tamaşaçılarımız. Hər zaman olduğu kimi yenə də bugün mən Qəmərə Şəmmət qızın təqdimatında Qızıl Səslər verilişi efirdədir. Dəyərli tamaşaçılarımız, bildiyiniz kimi Qızıl Səslər verilişinə hər zaman bir-birinin dəyərli qonaqları dəvət edirəm. O cümlədən bugün də çox dəyərli qonaqlarım var. İstərdim vaxt itirmədən qonaqların bircə-bircə sizlərə təqdimat edəm. İlk qonağım Azərbaycan Milli Konservatoriyasının müəllimi, xalqımızın sevimlisi, gözəl sənətkar Hüseyin Bakılı, xoş gəlmişsiniz. Çox sağ olun. Növbəti qonaqlarımız qarmon ifaçılarıdır. İkram Əliyev, Natiq Mirzəyev, xoş gəlmişsiniz. Çox sağ olun. Hüseyin müəllim, bilirsiniz ki, hər zaman biz qıza səslər verilişinə gözəl mövzularla danışırıq da. Bugünkü mövzumuzun adı arzulardır. Elə ilk söz istərdim ki, sizə verim danışarsınız arzular haqqında. Çox sağ olun, Gənirə xanım. Əvvəla salamlayıram tamaşaçıları da, sizi də salamlayıram. Və növbəti dəfə mənə verilişə dəvət etdiyinizə görə təşəkkür edirəm sizə. Çox sağ olun. Və hər dəfə də siz dediyiniz kimi gözəl mövzular olur, arzular mövzusu. İnsan həyata gələndən ta dünyasını dəyişənə qədər arzu ilə yaşayır. Bəli. Arzu, heç kim deyə bilməz ki, mənim heç bir arzum yoxdur. Arzular daim var. Bugün bu arzun həyata keçirsə, sabah bir başqa arzu haqqında arzulayırsan, ona görə də arzular mövzusu yaxşı mövzudur. Hər kəsin ürəyində arzuları var. Deməyə söz çoxdur, yəni ki, mən deyə bilmərəm ki, mənim bu dəqiqə arzum nədir. Ümumiyyətlə, hamıda olduğu kimi mənim də arzularım var. Bu vaxta qədər arzularım hansısa həyata keçibsə, həyata keçməyən arzularım da o gün olsun, həyata keçsin. Və burada oturanların hamısını. Arzular mövzusu, arzu tükənməzdir da bilirsiniz. Çox suallarım olacaq sizə, siz gözəl danışırsınız. Amma birazdan yenə sizə suallar verəcəm. İstərdim ki, tamaşaçıları İkram müəllim salamlasın, sonra Natiq müəllim. Çünki yaşda balacadır Natiq müəllim. Çox sağ olun, mənə söz verdiyinizə görə, mənə verişə dəvət etdiyinizə görə minnətdaram. Bütün tamaşaçılara salamlarımı deyirəm. Bu qədər. Natiq müəllim, zəhmət olmasın. Süfrə böyüyün. Əvvələ Qənirə xanım, sizi salamlayıram, verilişiniz həmişə daim uğurlu olsun. Təşəkkür edirəm. Çəkiliş qrupuna da öz minnətdarımı bildirirəm. Hüseyin mənim gözəl doğrudan söylədi, yəni arzular tükənməzdir. Arzunun arxasında arzu gəlir, nə qədər ki istədiksə, yəni arzular çoxalır. İnşallah, mən arzu eləyirəm ki, əminamanlıq olsun, xalqımıza əminamanlıq arzulayıram, xoş günlər arzulayıram. O, necə deyim, biz ağır günlər yaşadıq, 44 gün müharibədə, yəni ki, Allah bizim şəhidlərimizə qəni-qəni rəhmət eləsin, şəhidlərimizin ruhunun qarşısında baş əyirəm. Arzu eləyirəm ki, Allah bizim əskərlərimizi, bizi qoruyan əskərlərimiz var, ha. O səngərdə, cəhbədə qoruyan bizə əskərlərimiz var. Allah onlara can sağlığı versin, Allah onları qorusun, Allah heç bir valideynlərə bala dərdi göstərməsin, evlad dərdi göstərməsin. Çox arzular var. Yəni, çalışaq ki, həmişə yaxşını arzulu eləyək. Yaxşı cəhətcə arzu eləyək. Arzular çoxdur. Bir daha təşəkkür eləyirəm. Mən də sizə təşəkkür edirəm. Sağ olun. Hüseyin müəllim, bilirsiniz, bugün ayın 8-i böyük sənətkar Rasim Balayevin ad günüdür, xalq artisti, dövlət mükafatı laureatı, şərəf, şöhrət və istiqlal ordeni, Azərbaycan Kinematografiyaçılar İttifaqının sədri Rasim Balayevin yubileyi 75 illik yubileyidir. Ona can sağlığı arzulayıram. Bir də Möhlət Müslümovun sabahları ad gündür, sabah verilişim olmadığına görə bugün təbrik edirəm onu. Siz də istəyirəm təbrikə qoşulasınız. Yaxşı, hamımız təbrik edirik. Şəxsən mən də Rasim müəllimi ürəkdən təbrik edirəm. Kitabını da verib sizə, göstərik, rejissorumuz kitabında gözəl kitab çıxıb və adı da gelir Canlı Əfsanə. Canlı Əfsanə, doğrudan da Canlı Əfsanədir. Mən çox fəxr edirəm ki, şəxsən. Şey, mən sözü kəsmirəm, yox, mən sözü kəsməyə sevmirəm. Zəhmət olmasa, operatordan xahiş elə, mən təqdimat edir kitabı. Öz əllərinin əli qolda çəkibdir. Canlı kompüter sənətkarımız. Bəli, bəli. Getmişdim yanına müsahibə götürməyə, indi bu yaxınlarda ad günü təyin edəcəklər, yenə dəvət almışam gedirsən. Laf yaxşı. Və ona möhkəm can sağlığı arzu edirik və mən çox fəxr edirəm ki, onunla bir dostluq münasibətim var mənim. Çox şadam onunla dostluğuma.
ve təbrik edirəm. Və mən ona, mən ümumiyyətlə heç vaxt 100 il ömür arzu eləmirəm. Mən həmişə arzu edirəm, ürək istəyən qədər Allah da ona ömür versin. Yəni, olar da elə bir insan var ki, deyir ki, mən 100-dən də artıq yaşamaq istəyirəm. Mən 100 deyəndən sonra ucaq düz gəlmir. Ona görə də mən hər bir təbrik edədiyim adama 100 il ömür arzulamıram, ürək istədiyi qədər ömür arzu edirəm. Ürək istədiyi qədər sağlam. Yani sağlam can sağlığı. Sağlam can sağlığı arzu edirəm. Ve eyni zamanda da Möhrət kardeşim da. Ve Möhrət'le de benim dostum var. Burada verilişte olmuşsunuz da siz bir yerde. Bəli, bəli, olmuş, verilişte olmuşum bir yerde. Ve Möhrət'le de benim dostum əlaqam var. Böyle çok yakın dostum. Onu da bu efirden təbrik edirəm. Ona da möhkəm can sağlığı. Ona da 100 il yox. Ürək istediği kadar ömür arzu edirəm. Təbrik edirəm. Çox sağ olun, təşəkkür edirəm. Bilirsiniz də, siz demişdiniz ki, Rasim Balayevin oğlunun dəsən toyunu paylaşmışsınız, eləmisiniz? Deməli, yaxın münasibətiniz olurdu. Yaxın münasibətimiz olur, bəli. Bir dəfə Fuad Poladov rəhmətli, Allah rəhmət eləsin, tanıyırdınız da Fuad aktyor Fuad Poladov. Necə, Fuad Poladovun hemen öz toyunu mənə ifadə edir, mənə danışıblar, yəni beygəlin onlar olublar, toyu mən aparmışam. Müsahibələrinin birində demişdi ki, mən istəmirəm ki, bu dünyada qalan il öyünsün, yəni heç kəs bu dünyada qalmayacaq, hamı da öləcək, amma rəhməti o adam qazansın da, həm də mən elə ölmək istəyirəm ki, həm deyir də onu, yəni əlim əğim üstündə heç kəs əziyyət vermədən, o sözü Rasim Balayev o dəfə demişdi, bəli, ki, Allahın sevimli bəndələridir. Ya belə insanlar. Yenə sizə suallar verəcəm, suallarım çox olacaq, ancaq danışa bilirəm, siz olacaqsınız. Amma istəyirəm ki, musiqiyə keçək, sizin ifanınıza gözəl bir musiqi, sonra Kiram müəllimə sual verəcəm. Nəzərinizə çatdırım ki, mən yəni bu oturanlar, mən ürəklə deyə bilərəm ki, mənim kollegalarımdır. Çünki mənim ilk addımlarım elə qarmonla olub, ilk addımlarım. Və nə qədər, necə deyərlər, müvəffəqiyyət qazanmışamsa, qarmona borcluyam. Mənə hərdən deyirlər ki, ay sən bəs keçmişsən oxumağa, bəs qarmon. Deyirəm, mən qarmonu unutmamışam. Mən konservatoriyada, ümumiyyətlə mən Asif Zeynallı adına musiqi kollecində qarmon dərsi demişəm, 95-ci ildən ilk dəfə qarmon sinifi açılandan, orada mən dərs demişəm, ondan sonra Mədəniyyət və İncisənət Universitetində yenə qarmondan, indi hal-hazırda Milli Konservatoriyada yenə qarmondan dərs deyirəm, ixtisasdan və muğamdan. Ona görə də mən dostlarımı salamlayıram, mən kollegalarımdır və mən sözümü nəyə getirirəm, mən o dövrdən bütün musiqiləri ifa eləməyi çox sevmişəm. İstər dünya xalqlarının musiqisini, istər bizim aşıq musiqisini, istər, ümumiyyətlə, mən qarmonda çalışmışam ki, bütün musiqiləri səsləndirir. Çalışmışam hər halda. Nə qədər nail olmuşamsa, bilmirəm. Ondan sonra da, yəni, müğənnilik fəaliyyətimdə, o da, yəni, konservatoriyanın vokal şöbəsini bitirdiyimə görə müğənnilik fəaliyyətinə başlayam. O da, müğənniliyə də başlayandan yenə çalışmışam ki, istər xarici musiqilər oxuyayım, istər bizim kino filmlərindən olan musiqilər, ümumiyyətlə mən xoşlamışam hər tərəfli musiqidən ifa edeyim. Ona görə də mən istərdim ki, indi sözümə, qüvvət olaraq öz sözümə bir kino filmdən, indi tamaşaçılara mən deyəcəm ki, tapın görək bu hansı kino filmdəndir, dörd dost dördürək mahnısını ifa eləmək istəyirəm. Hüseyin bəyəm, buyurun səhnə sizindir, amma istiqdat sizdə tamam başqa cürə daxı. Qarmanla düz tanınmışsınız, amma sizin gözəl səsiniz var. Necə ki, Mirzə Babayev rəhmətli sizə çox yaxın olan bir insan, Allah ona rəhmət eləsin, mahnıları oxuyanda, bax, bunu belə oxuyursan. Sizə çox yaxın olub, doğma olub da. Mən Mirzə Babayevlə biz konsertlərə gedəndə necə olurdu? Biz az konsertdə bir yerdə çalışırdıq, bir yerdə işləyirdik. Mən solist kimi, o da solist kimi. Gəlirdi, misal üçün girirdi otağa, administrator verirdi, mənə bax, mənə hara yazmışsınız, misal üçün, biskivit fabrikinə. Musiqiçilər kimdir? Bir dənə sintizatordur, bir dənə zərbdür, bir dənə məndəm, heç kim lazımdır, bir dənə Hüseyni yazın mənə, ikisimiz gələcək. Doğrudan da mən, indi bu natiq gibi bilirlər, o dövrdən qarmonda da şeylər değişikliklə eləməyi xoşlamışam. Elə bir qarmonum var ki, onun adını qoymuşam qarmadiyon. Yəni necə? Sol tərəfinə akardiyon basları əlavə eləmişəm. Onu da qeydirmə, çıxarmı, değişmə eləmişəm. İş gəlirliyi Hüseyin müəllim gətirir.
Bəli. O yenilik eləmişəm mən. O da nəyə? Qarmonda çəkmə tonlarla da. Ha, mən nüş demək istəyirəm. O qarmona sol tərəfə akordeon basları əlavə eləməklə mən özüm-özümü müşahidə eləmişəm. Yəni özüm çalmışam, mənim sintezatora heç nəyə ehtiyacım olmayıb. Özüm çalmışam, sağ əlimlə, sol əlimlə də akordeon basları ilə müşahidə eləmişəm. O nöqtəyi nəzərdən Mirzə Babayev deyirdi ki, mən Hüseynlə yazın. Gəlirdik mən də ayaq üstə. Onu müşahidə edirdim. Özüm. Həm də oxuyurdum onunla. İki səsli belə back vokal kimi oxuyurdum onunla. Və elə vaxt olur ki, bir mahnının bir kupletini oxuyurdu, bir kupletini mən. Bir dənə hər şeyə çıxım. Bir dəfə dedim ona ki, Mirzə dayı, sən bir daha mahnı oxumusan, Nə göydəsən, nə yerdəsən, bilmək olmur nə yerdəsən, taleyimə hər dənəsən, qanadına qurban olum. Sonra məni atıb yenə getdin, qocalıqda qaldım yetim. Deyirəm, dədmirzə deyirdim ona da. Mən onlar bunu oxuyayım, əlbəttə sən mənim hər mahnımı oxuya bilərsən, səsimiz düz gəlir. Deyirəm, yox, amma o yerdə sən deyirsən, qocalıqda qaldım yetim. Mən deyim ki, bu yaşımda qaldım yetimdə. Hə, olar, sən cavan oğlansın, sən olar. Hələ də oxumuşam onu, o mahnını hələ də oxumuşam. İndi mən hal-hazırda sizin üçün kino filmindən mahnını ifa edəcəyəm. Buyurunuz, xoşluqla dinləyin. Dörd dost, dörd ürək, dörd yoldaşıq biz, birdir arzumuz, diləklərimiz. Hər gün suları tən yara-yara Birgə gedirik biz buruqlara Ayrılmaz dostlarımız Tükənməzdir mübəmiz Qarşımızda baş əyir Mavi dalğalı dəniz Qarşımızda baş əyir Ma bir dalğalı dəniz La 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 O kəs dünyada çox bəxtiyardır Sadiq ayrılmaz dostları vardır Dərdi sevinci birgə bölürlər Birgə qəm çəkib birgə gülürlər Ayrılmaz dostlarımız Tükənməzdir qüvvəmiz Qarşımızda baş əyir Mavi dalğalı dəniz Qarşımızda baş əyir Mavi dalğalı dəniz La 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 Güneş nur səpir yollarımıza Dostluq güc verir qollarımıza Dostluq solmayan baharımızdır Hər vaxt sədaqət şüarımızdır Ayrılmaz dostlarımız Tükənməzdir qüvvəmiz Qarşımızda baş əyir Mavi dalğalı dəniz Qarşımızda baş əyir Mavi dalğalı dəniz La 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 Cəyim əlim, bu gözəl ifaya görə mən üst təşəkkürüm bildirirəm sizə. Tamaşaçılar sizin mahnılarımız üçün çox darıxmışdı. Elə yerinə düşdü. Bayaqlar bizim mövzumuzun bir az yarımçıq qaldı bir hissəsi. Mirzə müəllim ciddi adam idi. Belə zarafatçı xəsiyyətləri də var idi mi? Söz düşmüşkən istəyirəm ki, davam. Əlbəttə ki, ciddi idi. Sizə bunu yaxın yeri idi. Yeri gələndə zarafatları da vardı. Bəsnə, amma hər dəfə hələ zarafatla yox. Belə həyatda ciddi adam idi. Misal üçün, konsertlərə gedirdik, hər bir şey öz qaydası. Özü hələ mənimlə gedirdi, maşında mənimlə gedirdi. Gedib konsertimizi verirdik, çalıb oxuyurduq. Mənimlə də qeyd edirdi, ikisimiz.
Təşəkkür edirəm sizə. Çox sağ olun. İkram müəllim, Natiq müəllim, sizin ikinizə də bu suallar aiddir. Bilirsiniz ki, bu günlərin mövzunun adı arzulardır, amma elə bir gündür ki, bugün bizim çox xoşbəxt günümüzdür. Bizim dahi böyük sənətkar, canlı qalifiyə sənətkar Rasim müəllimin ad gündən bağlı istəyirəm belə suallar verəm sizə. Yəni sizin onlar belə münasibətiniz var idi mi? Yaxınlığınız, öz fikirlərinizi istəyirəm bildirəsiniz. Rasim müəllimlə danışasınız. Yaxın olub mu sözümü? Yo, yaxınlığımız olmayıb. Ancaq mənim ən çox aktyorlar arasında ən pərəstiş elədiyim aktyor Rasim Balayev. Nəyə görə? Mənim özüm şeir, qəzəliyyat, pərəşeylə aram yaxşıdır. Bizim nəsildə də var o. Məsələn, mənim öz daim o Mahir Cövdət Qəzəlxan daim oldu. Yəni ki, ona baxanda, hələ bir ki, onu yadıma sağlam. O Nəsimi kino olsun da qəzəllər deyilir. Bana emin o kino olardı mənim. Həmişə onu balayacaq. Azərbaycanın ən qızıl fondda olan gözəl kinoları ilə Nəsimidir, Babəkdir. Bir çox kinolarda olubdur, əlbəttə. Mən onu çox pərəstiş edəmişəm həmişə. Möhlət müəllim də ki, Möhlət müəllimlə demək olar, salam ilişimiz də var. Onun tövbə ana yurdudur Qobu kəndi. Orada görüşürük, toylar, məclislər. Onu da təbrik edirəm. Rasim Bala bir təbrik edirəm. Allah da ona mənalı ömür versin, inşallah. Hüseyin müəllim demişkən. Ürək istədiyi qədər. Natiq müəllim, buyurun, görüm siz elə durursunuz da, kirimcə danışmaq narahınız yoxdur, amma baxarım bəzi vaxtlarda danışırsınız. Yəni, sizin bəxt demişdiniz ki, efirdən öncə Rasim Balayevlə sizin əlaqəniz olubdur da, bir yerdə olmuşsunuz, yəni verilişlərdə, mənə bilim, toylarda, amma o barədə istərdim ki, fikirlərinizi bildirəsiniz Rasim müəllimə qarşı. Çox sağ olun, Qaynar xanım. Əvvəla mən, bizim canlı qarifiyyəmiz Rasim müəllimə, gözəl aktyorumuz Rasim müəllimə can sağlığı arzulayıram, sağlam ömür arzulayıram. Rasim müəllim Azərbaycanımızın həm nəsimisidir, həm babəkidir. Necə deyim, Rasim müəllimin kino çəkilişlərində bir çox uğurları olub ki, çox yəni ki, kinolarda çəkilib də, hətta məsələn, arxadan vurulan zərbədə Cəbir oğlunda, yəni ki, bir çox kinolarda çəkilib, hər Dədə Qorqudda, yəni ki, Beyrəkdə, bəli, bəli, yəni ki, Azərbaycanımızın ən gözəl, mənim sevdiyim, ən, necə deyim, hörmət elədiyim qarifey aktyorlarımızdan da Allah Rasim müəllimə can sağlığı versin. Rasim müəllimlə ilk dəfə mənim görüşüm Mərdəkanda olub. Mən Mərdəkanda yaşayan vaxtlarımda 2009-2010-cu illəri, hardasa bir 13-14 il bundan qabaq öncə. Elə oldu ki, Mərdəkanda nəsə alış-verişə getmişdik, biraz belə çıxmasın, alış-verişə gedən Rasim müəllimi gördüm. Doğrudan o qədər sevincimin həddi yox idi. Rasim müəllimlə belə özüm münasibət yaratmaq istədim. Rasim müəllim çox, necə deyim, təbiəti gözəl insandır. Yəni, indi ola bilər, məsələn, o mənim tanışçılığı olmasa da o illərdə, mən Rasim müəllimə tanışçılıq verdim. Yəni, dedim ki, həm əvvəla mən bir sizin pərəstişkarınız kimi yaxınlaşıram. Hətta ki, yəni bir insanət aləmində olan bir insan kimi, indi hər halda, yəni ki, mövzudan qırağa, kənara çıxmayaq. Zakir müəllim də mənim əmim Mirzəyev, mənim əmimdir. İndi yəni, onu da yəni ki, tanışçılıq verdim ki, mən Zakir Mirzəyevin qardaşı oğluyam. Dedi, Zakir bizim gözəl sənətkarımızdır. Nəsə, bir az söhbətlər ki, belə maraqlı keçdi. Mən Zakir müəllimin, Rasim müəllimin kinoda olan bütün, necə deyim, çəkilişlər Babəkdən, Nəsimidən, o qədər maraqla mən baxıram, izləyirəm. Hətta indinin özünə kimi izləyirəm. Məsələn, elə olur ki, televiziya kanallarında verilməsə də, hal-hazırda maşallah, YouTube var da, YouTube kanalı var. Biz görən darıxıram. O, məsələn, arxadan vurulan zərbə kino filmin çox gözəl doğrudan, yəni, Lasım Ocaqov deyəsən, rejissoru o, yəni, bizim başı kino filmlərin, o vaxt rejissorlarımız, bizim aktyorlarımız, Allah onlara qəni-qəni rəhmət eləsin, Allah Rasim müəllimə can sağlığı versin. Yəni, bizim çox gözəl aktyorlarımız olub, Rasim müəllim bizim canlı qarifiyyəmizdir. Həqiqətən canlı qarifiyyəmizdir. Mən fəxr eləyirəm ki, bizim Azərbaycanımızın Rasim müəllim kimi, yəni, məşhur tanınmış aktyoru var. Allah Rasim müəllimə bir daha can sağlığı versin. Keçək Möhlət müəllimə, Allah Möhlət müəllimə can sağlığı versin, uzun ömür versin, sağlam ömür versin. Mən Möhlət müəllimlə 98-ci ildə Əhməd Bakıxanov adına, bəli,
Xan çalğı alətləri ansamblının rəhbəri Möhrət Müslümov. Respublikanın xalq artisti Möhrət Müslümov olmaqla. Hətta Möhrət müəllim özü şəxsən məni ansambla dəvət eləmişdi. Mən o vaxt Munis Şərifovun, bizim xalq artistimiz kamançı ifaçısı Munis Şərifovun toyun, yəni biz ifa edirdik. Möhrət müəllim orada məni gördü. Dedi, sən əsl sən ansambl qarmon ifaçısısan ki. Də səni dəvət edirəm ansambla, ansambla, yəni ki bizim ansamblda iştirak eləyin. Bir neçə illər mən Möhrət müəllimin ansamında çalışdım. Möhrət müəllim çox tələbkar, necə deyim, tələbkar insandır. Yəni ki, ansamblda çox tələbkar rəhbərliyi bacaran bir insandır. Allah Möhrət müəllimə can sağlığı versin. Bizim gözəl sənətkarımızdır, həqiqətən gözəl tarzənimizdir. Möhrət müəllimin özü ilə də, sənəti ilə də fəxr eləyirəm. Buyurun Qənərə xanım, başqa sualınız varsa. Sual yenə olacaq, musiqiyə keçəcəm, sual yenə olacaq. Hüseyin müəllim, bilirsiniz ki, ayın 8-də ad günü, o ad günü də bugün Rasim müəllimin, amma şərəf və şöhrət ordeni, istiqlal ordeni aldığına görə biz onu təbrik edirik hamımızdan itibarən. Hamımız təbrik edirik. Təbrik edirik. Hə. Birazdan yine suallar vereceğim size Hüseyin müəllim, ancak Rasim müəllim hakkında bir arzular yapmıyoruz o hafta. İstərdim ifaya keçək, Ekrem müəllim, Ekrem müəllim size. Thank you.
Təşəkkür edirəm bu gözəl ifaya görə. Bilirsiniz, dəyərli tamaşaçılarımız, dəyərli qonaqlarımız, Hüseyin müəllim. İkram müəllimin bu yaxınlarda nəvəsi dünyaya gəlir. Onun da nəvəsi. Oğul nəvəsi. Oğul, hə. Maşallah. Oğul nəvəsi də təbrik edirik onu. Yeki oğlan olsun. Dedim elə verdikdə ona deyim. Bir də mənə yaxın olan saçımı düzəldən bir xanım var. Təşəkkür edirəm qıza. Hüsniyə xanım da adı. Onun qardaşının ad günü Cavid. Təbrik edirəm. Buyurun, buyurun. Mən istəyirəm bir haşiyə çıxım. Haşiyə çıxım deyəndə ki, hələ söhbətimizin mövzusuna biraz da aiddir. Bunun ad günlərini dedik, hörmətli Rasim Balayevin, Möhlət Müslümovun ad günüdür. Amma bir dənə şeyi yadda saxlamaq lazımdır ki, bugün bizim gözəl sənətkarımız Akif İslamzadənin də 75 yaşı tamam olmuş. Ona bir alqışlamaq lazımdır. Təbrik edirəm. Allah çantan etsin. Akif İslamzadənin mən böyük pərəstişkarıyam. Böyük ada deməli döyür. O çox böyük, amma əfsus ki, onun səsi tutuldu. Amma səsi yaxşı olan vaxtlarında çox gözəl mahnılar ifa eləyib. Çox böyük sənətkardır. Olduqca böyük sənətkardır. Mən onu belə canla başına təbrik edirəm. Özü də bir tərəfdən qohumluğu da çatır bizə. Yəni mənim əmim Həc Baba tərəfdən. Onun anası ilə, onun anası ilə əmim arvadı bacı olublar da, yəni ki qohumdur da yaxın hə. Hədə, əmimin yoldaşı Sara Qədimovanın bacısı idi. Bütün məsələ musiqiçi. Məhbara xanım. Yəni mənə qohumluğu da çatır, amma heç qohumluq bir yana qalsın, onun sənətinə mənim böyük hörmətim var. Həm insaniyyətinə, həm də sənətinə. Əsli sənətkarlar. Təbrik edirəm. Akif, baxırsansa təbrik edirik səni, uzun ömrüm, can sağlığı arzu edirik. Biz də təbrikə qoşuluruq, Hüseyin müəllim. İnşallah bu yaxınlarda mənim çoxdandan fikrimdədir ki, elə Akif İslamzadəyə sizə verilişdə dəvət edəm. Mövzumuz çox gözəl mövzudur. İnşallah yenə bu mövzu haqqında söhbət edəcək. İstəyirəm ki, süfrənin balacasına verəmək sözü. Süfrənin... Sən balacasın, deyəmək. Bunlardan balacadır. Sizdən də balacadır, İkram müəllimə də balacadır. Məndən 100% balacadır. İkram müəllimə də balacadır. Natiq müəllim, bəxtləri, sizin ifa etdiyiniz musiqinin adı nə? Süleymani idi mi? Yox. Həyatı rəqsə. Onu xanlar rəhmətli edirlər. Aslan rəhmət eləsin. Mən buradan böyük qarmon ifaçılarına, Zakir müəllim, ona Şəmsi müəllim, Orxan Ubalaca, o da böyük sənətkarların yanında o görürəm həmişə. Adını çəkmədiklərimiz Allah can sağlıq versin həyatda olanlara. Bu Avtandil Sərəfilovdur, xanlardır, bunlar hamısına da Allah rəhmət eləsin. Avtandil müəllimə, xanlar müəllimə rəhmət eləsin. Onlar həqiqətən də yəni bəli, mən gözümü açıb, deyilib, haşiyədən kənara çıxmayayım. Yəni, lap gənc uşaqlıq illərimlə o sözü danışım, deyim ki, mən gözümü açıb, yəni ki,
indi Zakir müəllim, yəni ki Zakir Mirzəyev mənim əmim olduğuna görə, yəni mən qarmon sənətin ilk dəfə əmimlə görmüşəm. Ancaq yəni mən Allah Avtandır müəllimə qəni-qəni rəhmət eləsin. Avtandır müəllim həqiqətən də yəni ki Azərbaycan qarmon aləminin çox böyük nəhəng sənətkarı olub. Allah ona qəni-qəni rəhmət eləsin. Avtandır müəllimin sənəti həmişə yaşayıb, həmişə də yaşayacaq. Və bir neçə illər sonra, yəni Hüseyin müəllim sənətin çoxdan davam eləyirdi. Ancaq Hüseyin müəllim ki, o illərdə səhər görüşləri, verişləri yadınıza gəlir. Səhər görüşləri, verişlərində sonra mən Hüseyin müəllimin öz solo proqram olaqları 20 dəqiqəlik, yarım saatlik konsertlər olurdu. Onda izləyirdi biz həmişə. Məsələn, Qarmonda ifa eləyir. Zakir Mirzəyev, Qarmonda ifa eləyir, Avtandı İsrafilov. Hüseyin müəllim gələndə, mən Hüseyin müəllimin doğrudan da sənətinin pərəskarı idim. Hüseyin müəllim bizim gözəl sənətkarımızdır. Yəni, Qarmon aləmində də Hüseyin müəllim öz dəsti xətti ilə, öz yenilik bir dəsti xətti ilə doğrudan da bir yenilik gətirdi Qarmona. Hüseyin müəllim, Allah sizə can sağlığı versin, Allah sizə ömür versin, biz sizlə fəxr eləyirik. Natiq müəllim, bu yaxınlarda bizim qonağımız olacaq qarmon ifaçıları Sübhan, Ayxan, onlar olacaq. Çox gözəl. Onlar da bizim gənc ifaçılarımızdır. Sübhan, maşallah, Sübhan bu dəqiqə hal-hazırda çox çalışqan, çox necə deyim, yəni qarmonun elə bil ki, əksər elə bir ixtisaslarına mən fikir verirəm ki, can atır. Sübhan çox maşallah. Sübhan gələcək daha da parlaq görsən. Bəli. Bu yaxınlarda gəlməlidir. Yəni onun gələcəyi daha da parlaq olacaq. Mən Sübhana indi özündən salamlayıram və uğurlar arzulayıram. Ayxan da bizim sadə insanlardır. Sübhan da elə o da. Ayxana da uğurlar arzulayıram. Maşallah. Mən bir dənə də haşiyədən kənara çıxmayayım. Yəni bu bizim gənc qarmon ifaçıları ki var. Yəni ki yeni yetmə. Biz vaxtilə biz özümüz də gənc olmuşuq. Yəni bayaq mən o sözü yəni yenə də dedim ki biz gözümüzü açıb bu sənətkarları, bəli, Hüseyin müəllimi, Avtandır müəllimi, Xanlar müəllimi, yəni ki, Xanlar müəllim o vaxtları Nisa xanımın, hətta Nisa xanımın ansamında da hələ çalışmamışdan qabaq, yəni Xanlar müəllim bir çox ansamlarda iştirak eləyib. Xanlar müəllim doğrudan da çox gözəl sənətkar olub. Allah ona qəni-qəni rəhmət eləsin. Və ondan da əlavə indi Allah Aydın müəllimə can sağlığı versin, Aydın Əliyevə can sağlığı versin. Dosent də bir dəqiqə hal-hazırda bizim Milli Konservatoriyanın Allah ömür versin. Şəmsi Ağaməliyev. Bizim gözəl sənətkarımız. Bəli, bizim gözəl sənətkarımız Şəmsi Ağaməliyev. Ənvər müəllim çox istedadlı, çox böyük. Mən olsa Ənvər müəllimin adını həmişə çəkmişəm də, çəkməyə də yəni ki, ixtiyarımız da var. Ənvər müəllim çox böyük istedada malik bizim qarmon ifaçımızdır. Yəni, o da qarmon aləmində çox böyük dəyişikliklər, yəni ki, yeniliklər gətirdi Respublikanın xalq arasında. Allah Ənvər müəllimə də can sağlığı versin. Yəni, cavanlardan, gənclərdən, bax, Orxan Mirzəyev. Maşallah. Orxan, yəni... Çox belə potensiallıq var Orxanın ifasında, istedadlı, çox böyük istedada malik qarmon ifasıdır və gənc yaşından gəlmək, bir sən necə parlamaq, yəni mən onu indi üzr istəyirəm, o illəri mən anadan olmamışam. Ancaq mən eşitdiklərimi, yəni böyük sənətkarlarımızdan, hətta Hüseyin müəllim də onu təsdiqləyə bilər. O, Zakir Mirzəyev də olub ki, Zakir Mirzəyev gənc yaşlarından, 16-17 yaşlarından, yəni o istedada malik olub. Yəni ki, hətta Allah bizim qarmon ustadımız Teyib Dəmirov rəhmət eləsin. Teyib Dəmirov da, yəni Zakir Mirzəyev o illərdə Bakıya, Xaçmaz rayonundan Bakıya gətizdiriblər ki, yəni ki, sən burada fəaliyyətlə davam etdirməlisən. Gənc illərində, 16 yaşında, yəni ki, bu insan mükəmməl qarmon ifaçılığını elə ifa eləyib ki, yəni ki, bax, Orxanda da həmin potensiallıq var. Maşallah, bizim gənc ifaçılarımız var, çox gözəl qarmon ifaçılarımız var. Mən onların hamısına uğurlar arzulayıram. Çox sağ olun. Ancaq, məsəl üçün, indi hasilədən kənara çıxmayaq, biraz yormayayım sizi. Bəzi əksər mən tək qarmon ifaçılarına aid deyil. Mən qarmon ifaçısı olduğuma görə demirəm. Bu, Azərbaycanın musiqisidir.
Yəni Azərbaycan sənətinin, Azərbaycan musiqisinin biz ki böyüklərimizdən örnək almışıq. Böyüklərimizdən ki o böyük sənətkarlarımızdan ki biz bəhrələnmişik. İndiyənə kimi də biz onu çalışırıq ki düzgün, yəni təbliğ eləyək. Düzgün onu o sənəti yaşadaq. İstərim məsələn bizim muğamlarımızı düzgün ifa etmək lazımdır. Xalq musiqilərimizi, xalq rəqslərimizi məsələn, mən fikir verirəm ki, əksər məsələn bizim musiqilərimiz var, tək yenə üz istəyirəm, qarmon alətindən yetmir, burada klarnet aləti də var, bütün alətlər var, bəli. Vağzalını ifa eləyəndə biz eşitmişik ki, Allah qəni-qəni rəhmət eləsin, usta sənəkarımız Ələkbər Əsgərov olub, Vəli Qədimov olub, Şəmsi İmanov olub, yəni bir çox sayılarla sayısaq çox gözəl, məndən də çox Hüseyin müəllim. Özü daha da çox gözəl tanır ki, Ələkbər Əsgərovla neçə illər, məsələn, Hüseyin müəllim özü çalışıb. Bu söhbət tək qarmon klarnet ifaçılarından yetmir. Yəni ki bunu vağzalını elə ifa eləyiblər, ki. Ana qızı evladın köçürəndə ana vağzalının ah naləsindən, vağzalının ah naləsindən başlayıb ki ağlamağa göz yaşı töküb. Aha. Yəni vağzalı insanı kövrəldən bir musiqidir. Bəs ona görə yəni ki məsələn gəlin köçürtməyə gedəndə o musiqi həmişə ifa olunub. İndi məsələn bu vağzalını bərbat halda ifa eləmək olmaz da. Elə musiqi bərbat yox, yəni ki keçmişdən qalan adət ənənə toylarımız. Bəli, keçmişdə qalan adət ənənədən yetmir. Yəni əsl musiqi. Əsl musiqi, bəli, vağzalı. Əsl musiqi. İndi də həmin o əsl musiqi, yəni ki davam olunmalıdır. İndi məsələn götürək türk xalqlarından onların da özlərinin folklor gözəl məsələn musiqi. Amma bizimkilər bəzi elementar məsələn bizim elə bir musiqilərimiz var ki, vağzalını türk aplikaturası ilə olmaz. O yolla olmadı ki, bizim özümüzün, Azərbaycanımızın öz mədəniyyətimiz, öz musiqimiz var, öz yolumuz var. Yəni, bəzi örnək olmasın, yəni bəzi məsələn musiqçilər var, mən onları deyirəm. Amma maşallah, gənc musiqçilərimiz var ki, çox istedadlı musiqçilərimiz var. Məlim, təşəkkür edirəm. Onlara uğurlar arzulayıram. Çox sağ olun, təşəkkür edirəm. İstəyirəm, ifaya keçirsiniz. Böyük məmuniyyətlə, mən demək... Bilmirəm, bir də nəvəyin adına... Yox, mən özür istəyirəm, keçən dəfə nəvəmin adına Allah cəmi balaları, cəmi nəvələri saxlasın, olmayanlara qismət olsun inşallah. Mən nəvəmin adına o keçən verilişdə ifa eləmişdim. İnşallah gələcəkdə gələn verilişlərdə də mütləq ifa eləyərəm və bir-iki dənə də mənim indi özür istəyirəm Hüseyin müəllim bizim böyük sənəkarımızdır. Çalışdığımız qədər bir-iki dənə də mən... bir neçə yaradıcılıq, bəli, rəqslər belə bəstələmək deyə bilmərəm, bəstəkar deyilik. Sadəcə olaraq, yəni ki, bacardığımız qədər. Görüb götürmək də gözəl şeydir. Ancaq bugün, yəni ki... Hüseyin müəllim pərvanə rəqsi ifa eləmişsiniz, siz o qızınızın adına. Onu ilk dəfə Hüseyin müəllim ifa eləyir. Hüseyin müəllim rəqsi. Özü yazır, özü eləyir. Qızı olubdur, qızı. Qızı olubdur, qızının adına. Bəli. İlk dəfə də özü yazır, özü ifa eləyir. Mən onu bilmirəm ki, məktəbdə oxuyan illərdə mən Hüseyin müəllimin pərvanə rəqsinə ki vurulmuşdum. İfanız edin, Hüseyin müəllimə suallar yazmışam. Hə, mən Zakir Mirzəyevim, bizim ustad sənətkarımız. Həqiqətən böyük ustad sənətkarımız Zakir Mirzəyevin Cəmilə rəqsini ifa eləyəcəm. Buyur, buyur. Birinci rəqsim olacaq. Buyurun, buyur. Diləyə bilərsiniz.
Pervanə sizin qızınızın adı da daha yoxmu? Bu rəqsi özünüz adını qoydunuz, özünüzə ifa elədiniz. Bir də bir sualı yenə də vermək istəyirəm. Dalbadal dedim, çalım dedim. Musiqiçi olmaq asandır mı? Baxır kimin üçün? Misal üçün, şəxsən mənim üçün yox, Natiq üçün yox, İkram üçün yox. O profesyonel bir sözcülə bu tipli insanlar üçün Hasan deyəndə ki, Hasandır. Yəni necə? Çünki daxili istedad varsa, öyrənirsən. Amma mən, misal üçün, konservatoriyada dərs dediyim yerdə, tələbələrimə, ümumiyyətlə, mən dərs dediyim zaman bütün tələbələrimə bir söz demişəm. İki şey vacibdir. İki hal vacibdir öyrənmək üçün. Həvəs, istedad. Deməli, istedadın varsa, həvəsin yoxdursa, onsa çalışmayacaqsan, həvəsin yoxdursa çalışmayacaqsan. Və yaxud da əksinə, istedadın varsa, həvəsin yoxdursa, olmayacaq. İstedadın yoxdursa, həvəsin varsa. İstedadın yoxdursa, həvəsin varsa, gecə gündüz çalışsan, bir nəfər, misal çəkim, klarnet ifadəsi vardır, adını çəkməyəcəyəm efirdən. Drama teatr tərəfdə olurdular. Haçan keçirdin evlərinin yanına, evdən klarnet sesi gəlirdi. Amma həməşə də zəif klarnet çalan olur. Gecə gündüz işləyirik üzərində, amma istedad yoxdur. Ona görə də baxır kimin üçün çətindir, kimin üçün asandır. Keçir ikinci sualı. Hə, pərdələr məsələdir. Mən bir bağlıq da epizod danışım. O vaxtı mən bütün toylara söz verirdim də, mənə toylara dəvət eləyən olurdu. Elə vaxt orada mənim özümdən də toylara danışan olurdu. Nəysə, bir dağlı toyundayam, dağlı məhələsində toydayam. Çağırıb toy tapma tarafından gedir. Mən üzr istəyirəm sizdən, mənim yoldaşım da hamilədir, deyib üzr istəyirəm tamaşaçılardan. Azad olmaq üçün xəstəxanadadır. Mən də gəlmişəm toya, bir də gördüm ki, toyxananın o başında mən bacanamam. Gəlib, ki, uşaqlar, siz çalın, qarbonu qoydum, qaçdım bayraq. Ha, nə deyirsən? Ağa verdi, Alik deyirdi onu. Alik nə deyirsən? Muşluluğu verir. Deyir, bana deyən görəm nə muşluluğu? Deyəm, sən ver, deyəcəm. Şirinlik deyir. Bu abişim, hə, şirinlik muşluluq deyirik, dəvizdə. Çıxartdım, nəyim varsa ona vermişəm. Qızın olub. Qızın olub, çox öptüm, qucaqladım, gəlib oturmuşam. İndi toy qalıb bir yana çaldığım yanından çıxıb fikirləşirəm ki, mən necə rəqs düzəldim və yox, rəqs düzəlməyini düzəldəcəyəm, amma nə ad qoyacağım? Ad fikirləşirəm, çünki bilirəm ki, qız adlarına demək olar ki, nə qədər rəqs varsa, bütün qız adlarına rəqs var. Kəmalə var, kəmalə rəqs var. Çox sayman qutaramdır. Nəysə, toy qutarmışıb, ad fikirləşirəm, birdən deyəm, Pərvanə adına rəqs yoxdur. İndi düşmüşəm üstündə ki, mən bu rəqsi düzəlməliyəm. Nəysə, rəqs hazır oldu, düzəltdim də Pərvanə rəqsi. İfa elədim, özə ki, yəqin bilənlər də bilirlər, orada elə şeylər var ki, maraqlı yerlər var. İndi sizə bir dənə söz deyim. Sən bayaq bir söz dedin təvazökarlıqdan ki, mən bəstələməmişəm, amma görünəcə oldu. Efirdə mənə çağırdılar səhər görüşlərində, dedilər ki, Pərvanə rəqsini çalacaqsən, amma aparıcı belə ilan edir. İndi isə Hüseyin Həsənov öz bəstələdiyi Pərvanə rəqsini ifa edəcək. Üstündən heç 5-6 gün keçməmişdi Həsənova rəhmətli Qurbanov piyayla. Toya gəlmişik, o da bizi ilə sintizasiya çalır. Hüseyin, sənə təbrik edirəm, deyirəm nə ilə? Sən nə ilə? Amma yaxşılığa deyilməyib, adın yaxşılığa çəkilməyib. Amma böyük bəstəkarlar sənə adını çəkdilər. Deməcə o, əşi, bəstəkarların simpoziyonu filarmoniyada yığılıblar, nə qədər böyük bəstəkarlar. Mən deyir, yanlarından keçəndə təsadüfən eşitdim ki, bu nə şeydir? Efirdə hansısa bir Hüseyin Həsənov mən rəqs bəstəliyib. Bəstəkar zaddı bəyəm o. Mənim adımı çəkilə hallandırıblar. Bəstəkar, sənə adımı hallandırdılar. İnşallah, inşallah. İndi, mənim suallarım sizə... Yəni, çox üzr istəyirəm, bu bəstəkarlıq bəyələr mənə haçıdan kənara çıxmıyım. Bu bəstəkarlıq, əlbəttə biz bəstəkarlıq məsələn məhələdən qutarmış. Ancaq da bədal həmkidir, yəni bədal həmkidir. Bədal, bu çox gözəl, həqiqətən mən şeyə mənim rəqslərim həmkə deyiləmişəm.
Senin mənim bizim şanson mahnılarının gözəl ifadəsi dəyərli tamaşaçılarımız. Şanson mahnısını da hamı çevirir bilirsiniz. Şeyin mənim sizin istəyinizlə, mən bilirsiniz ki, həmişə Tofiq Biliyevdən oxuyuram da. Bu tamaşaçıların istəyi ilə, sizin istəyinizlə başda siz böyük sənətkar. İtiraz eləmişsiniz, oxuyum. Nə itiraz olaraq? Buyur, buyur. Veriş sizin verişinizdir. Siz də gözəl ifa edirsiniz. Çox sağ olun, təşəkkür edirəm sizin mənim. Mən dəfələrlə şahidə olmuşam. İnşallah. Duet də ifa edəcəyik. Bəli, eləyəcək inşallah. Yanda al elhan çiçekler açır, baktıkça üz gülür, yüreği açılır. Esni için yerinde tutmayır karar. Arzular, arzular, şirin şirin arzular, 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 şirin şirin arzular. Hayatın gençliği bekler azar, mehabbet insana verir kol kanar. Şey mənim, Görüş kino filmindən də bu mahnı, çünki bəli, yerinə düşdü daha Arzular da mövzusuna. Mən o feyi eləndən sonra siz onu Kamil də rolda, bəli, onu ifasını canlı olaraq ifa edin də. Əndi, bilirsiniz necədir? Bu gerək mahnının axırı verilsə, o tonallığı tutub oxuyasa. Mən bayaqları hələ bədahətən oxudum, düzdür, yazılmasa da. Amma siz mahnının axırını vermişdiniz. Bəli. Və mən ona orada misal üçün mahnının axırı verilsə, mən onu oxuyaram. Hey, deyirlər hər kəsin öz sevgisi var, qoşa yaramışdır əzəldən onlar. Ömrüm günüm keçir, hardadır o yara gülüm. Onu bircə dəfə görə biləydim, ona ürəyimi verə biləydim, verə biləydim, biləydim, ay biləydim. Param, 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 param. Yanına göylərdən süzüb gələrdim, geniş dəryaları üzüb gələrdim, hər bir möhnətinə dözüb gələrdim, ay gülüm. Onu bircə dəfə görə biləydim, ona ürəyimi verə biləydim, verə biləydim, biləydim, ay biləydim. Səsinə qüvvət, səsinə sağlıq, Hüseyin müəllim. Elə bir ki, duet oldu, çox gözəl alındı bu. İnşallah başqa verilişlərdə gözəl duet oxuyacaq, canlı ansambl gələndə. İnşallah. İstərdim ki, bu mən musiqiyi oxudum, bu Arzular Görüş kino filmini, Arzular nasıl oxudum, elə mi? İstərdim musiqiyə keçək, siz bir ifanızı eləsiniz. Mənim bayaq haqqında danışdığımız Mirzə Babayev mahnısından, hansı ki mən ondan icazə almışdım, o qoca sözünü mən bu yaşında sözünü əvəz edəm. Elə o mahnını ifa edeyim tamaşaçılarımıza, yəqin ki, biraz zövq alırlar həmin mahnıda. Və biraz da Mirzə Babayevə yadaş alaraq. Bəli, əlbəttə, Hüseyin müəllim, sizə bir şey söyləyim. Mənim yadıma düşdü, Gürcüstandan mənə o xanım var, Gürcü qızı, mənə dedi ki, Hüseyin müəllim limanlar mahnısını istəyir. Liman oxumusuz, onu yalnız
Sliv duşu raz, obizasiyonu bu mahniyi bak, Hüseyin Məlim oxuyacak. Haa, limanda o da ölmüşdü babaya. Yamze Maysuraz dedi, bizim qonşumuzdur, Gruzinka ana. Dedi ki, belə-belə bu mahniyi dedi Hüseyin Məlimə oxusun, denən oxusun. İnşallah oxuyarım. İnşallah. İnşallah, oldu. Çağırıram gel yanıma, gel adına kurban olum. Yetirmeni muradıma, muradına kurban olum. Çağırıram gel yanıma, gel adına kurban olum. Yetirmeni muradıma, muradına kurban olum. Ne göydesen ne yerdesen, bilmey olmur ne yerdesen. Taleyime herden esen, kanadına kurban olum. Beni atıp yine gitti, bu yaşımda kaldım yetim. Bu dünyamın sen ettiği, berbadına kurban olum. Beni atıp yine yetti, bu yaşımda kaldım yetim. Bu dünyamın sen ettiği, berbadına kurban olum. Sonu ağır olan eşk oyunu, feryadımda duysan bunu, feryadına kurban olur. Bu sevginin yetmez sonu, ağır olan eşk oyunu, feryadımda duysan bunu, feryadına kurban olur. Ne göydesen ne yerdesen, bilmey olur ne yerdesen. Taleyime her denesen, kanadına kurban olum. Beni atıp yere getir, bu yaşımda kaldım yetim. Bu dünyamın sen ettiği, berbadına kurban olum. Beni atıp yine gitti, bu yaşımda kaldım yetim. Bu dünyamın sen ettiği, berbadına kurban olum. Ne göydesen ne yerdesen, bilmey olur ne yerdesen. Taleyime her denesen, kanadına kurban olum. Beni atıp yine gittin, bu yaşımda kaldım yetim. Bu dünyamın sen ettiğin,
bərbadına qurban olur. Məni atın, yenə getdin. Bu yaşımda qaldım yetim. Bu dünyamın sən etdiyi bərbadına qurban olur. Muradına qurban olur. Feryadına qurban olur. Böyük təşəkkürüm bilirim. Geniş təşəkkürüm sizə bu ifaya görə. Çox sağ olun. Bu Mirzə Babayev Allah rəhmət eləsin onun repertuarından oxuduz. İnşallah yenə sizi dəvət edəcəm. Bir də mənə bir mahnısı deyiblər. Qız bu dəqiqə mənə yazdı sizə. Axıda Jenşina. Ah, kakayacak. Onu istediler. O manevra faydasını da liman masını inşallah. O hele yani, ah kakayacak işini okuyanda size müracaat eder. Ah kakayacak işini. Kakayacak işini. Orada böyle bir şey var. Mniye ptakuyu. Yani bana da böyle bir jenşina kısmet olsaydı yapsa olardı. Çok sağ olun. Teşekkür ederim. Hüseyin Məlim, isterdim ifaya keçen bu Kerem Məlim'in ifasında bir ifası var. Oğlum dedi, ne dedi, ne bilmirim, benim oğlum da dedi, onu ifayla. Yo, ben de öyle bir şey, Allah hamısın, ne böyle, en saklasın. Benim oğlum ne ben. Hastalamışsınız değil mi? Ha, onu hastalamışam. Düz her şey olmayıb da, zıv koşmuşam, biraz hind variantını okşayacağım. Her anda burada biraz mabedini a. Bu da indi canlı, hele biraz içeri. Canlı, he, buyur. Ha, buyur. Buyur. We'll be right back.
Natiq müəllim, bu gözəl ifaya görə sizə təşəkkürümü bildirirəm. Verilişimiz yekunlaşır. Baxıram ki, bir saatlıq verilişdir. Uşaqlar deyək ki, Nurcu, vaxt tamamlanıbdır. İlk dəfə verilişi başlandı, elə Hüseyin müəllimə söz verdim. İstərdim ki, Hüseyin müəllimə də birinci dəfə söz verəm, verilişdən razı qalmağına görə. Hüseyin müəllim, sənətdə də yenə deyirəm, yaşda da hamıdan böyükdür. Sağ olun, çox sağ olun. Mənə verdiyiniz qiymətə görə təşəkkür edirəm və dəvətinizə görə bir də təşəkkür edirəm. Sizə uğurlar arzu edirəm. Maraqlı verilişimiz keçir və verilişimiz biraz davamlı baxıcıları olsun inşallah. İnşallah ayın 24-ü buradasınız. Çünki orada Şəmsi müəllim olacaq, canlı oxuyacaq biz sizinlə duyetimizi. Nə olar? Canlı oxumağa məndən müşahidə. Sonra da Akif İslamzadə demişdi. Yəni ki, canlı oxumağımızı onsuz da göstərdik, bayaq nümayiş etdirdik. Bəli, musiqi ilə oxuyacaq. Duyetimiz də oxuyacaq inşallah. İnşallah. İkram müəllim, razı qaldınız mı Qızıl Səslər verilişindən? Bugünkü verilişdən çox sağ olun, təşəkkür edirəm. Nəvənizin adına da ifa elədiniz, mənə də xoşluğu təbrik elədik. Allah hamısının nəvələrini şartlı qismət eləsin inşallah. Bugünkü gün 8 avqust kimin ad günüdür? Başda deməli, Rasim Balevi təbrik elədik, Möhlət Müslümovu. Kimin ad günüdür? Onları da təbrik edirəm. Allah can sağlığı versin. Akif İslamzadə, Allah can sağlığı versin, uzun ömür versin. Natiq müəllim, Qəhrə xanım, bir daha sizə can sağlığı arzulayıram, uğurlar arzulayıram, daim baxımlı olsun verilişimiz. Hüseyin müəllimə böyük minnətdarımı təşəkkür edirəm ki, mən çox şadam ki, Hüseyin müəllimlə bugün yəni bir yerdə bir verilişdəyik, bizim gözəl sənətkarımızdır. İkram qardaşıma, sizə də can sağlığı arzulayıram. Bir daha çəkiliş qrupuna hamımıza təşəkkür edirik. Allah sizləri var eləsin. Qəhrə xanım, bir daha sizə can sağlığı arzulayıram. Təşəkkür edirəm. Verilişiniz daim uğurlu, baxımlı olsun inşallah. Sizləri görmək, burada başda Hüseyin müəllimi görmək mənə görə çox xoşdur. Sevinirəm ki, belə böyük sənətkarların yanında mən də sözünü danışıram. İfa edirəm, nə üçün mənə görə böyük şərəfdir, sevinirəm. Mən də verilişin sonunda tamam demirəm, davamı inşallah bu yaxınlarda yenə gələcək. Bilirəm ki, Hüseyin müəllim lapaşda olacaq. Hüseyin müəllimi xalq sevir, gözəl ifa edir. Bir də ki, gələn dəfə mənim verilişimdə ayın 10-da reperlər gələcək, gənclər. Onlara indi Hüseyin müəllim, yox, Hüseyin müəllim özünün tərəzisi var o gördə. Hə, inşallah verilişin sonunda da bir dənə ifa, Hüseyin müəllim istədiyi ifadır. Salamat qalın, təşəkkür edirəm bütün işçilərə, Məlikə xanım Göyçəli başda olmaqla, Orxan müəllimə təşəkkürüm bildirəm, Turan müəllimə, operatorlara çox sağ olsunlar. Gələn görüşlərə dək. We'll be right back.
halı halı, sen benim canım, gel seni alıp kurban olum ay halı, kurban olum ay halı.